Salam değerli izleyiciler. Bugünkü videoda sizə yeni sifarişimi açıb təqdim etmək istəyirəm. Bu sifarişdə də müxtəlif məhsullar var. Hər birini sizə göstərəcəm və izahlı olaraq bir şəkildə əlavə edəcəm ki, biləsiz nə üçün istifadə olunur və s. Ümumən demək istəyirəm ki, sifarişlərdən razı qaldım. Həm keyfiyyətləri yaxşı idi, həm də əksər məhsullar elə şəkildə görsəndiyi kimi idi. İlk öncə başlayaq bu pudradan. Bu pudranı artıq ikinci dəfədir sifariş edirəm. Bəyəndim, xoşuma gəldi. Üzdə oturuşu çox yaxşıdır. Həfif bir pudradır. Yay fəsli üçün çox uyğundur. Təkrarən sifariş etdim. Bu isə belə bir daban üçün corabdır. Şəkildə gördüyünüz kimi. Yəni dabanları yumuşaq saxlayır. İkinci dəfədir artıq sifariş edirəm. Çox razı qaldım. Sizə də məsləhət görürəm. Bunu körpəm üçün almışam. Belə bir qaşıqlardır. Hal-hazırda sərbəst yeməyə öyrətdiyim bir müddətdir və düşünürəm ki, bu qaşıqlar ona çox kömək olacaq. Bu qaşıqların içində yemək qalır və uşaq rahatlıqla onu özü yeyə bilir. Bu isə telefonum üçün aldığım belə bir keysdir. Gördüyünüz kimi şəkildə daha əlvandır rəngi, amma həyatda biraz solğundur, amma yenə də çox xoşuma gəldi. Keyfiyyəti çox gözəldir, razı qaldım. Bunu da övladım üçün almışam. Harası bir yerə gedəndə yemək masası olmasa belə bunun vasitəsilə istənilən masaya bərkidilir və uşaq oradan düşmə ehtimalı olmur. Mənə elə gəlir çox əlverişli bir məhsuldur. Bunu da özüm üçün sifariş etmişəm. Videolarımı çəkəndə digər növdə videolar çəkmək istəyirəm. İnşallah gələcəkdə görəcəksiniz. Məsələn, övladım üçün yemək hazırlarkən və s. Düşündüm ki, bu mənə lazım olar. Kimdəsə varsa əgər deyə bilərsiniz rəylərdə, bu həqiqətən də istifadəyə yararlıdırmı? Amma ümumiyyətlə çox keyfiyyətli idi. Videomu izlədiyinizə görə təşəkkür edirəm.